Salam uşaqlar, hər vaxtınız xeyir. Bu gün sizə izah edəcəyim tez tənliklər sistemi mövzusunu. Tənliklər sistem qurmaqla məsələ həll edib. Mövzunun izahına başlamadan öncə qeyd edim ki, əgər videomuzu bəyənirsinizsə, kanalımıza abunə olun və bizə dəstək olun. Başlayaq məsələlərin həllinə. Məsələn nömrə 1. Bir torpa parçasının qiyməti 35 manatdır. Topdaçı parçanı 4 metr artırsak və metrinin qiymətini 1 manat ucuzlaşdırsaq, ümumi qiymət dəyişməz. Topda neçə metr parça olduğunu tapın. Deməli biz parçanın qiymətini və uzunluğunu hərflərlə ifadə edərək tənlik qurmalıyıq. Tənliklər sistemi olduğuna görə bizim məsələlərimiz sistem tənlik qurulub sonra həll olunmalıdır. Narə parçanın uzunluğunu x ilə. Uzunluğu aha qiymətini y ilə ifadə edək. Deyir ki, uzunluğunu, yəni x-i 4 metr artırsaq. Artırmaq nədir? x + 4. Qiymətini 1 manat ucuzlaşdırsa, y - çıxılsın, 1. Ucuzlaşdırsaq, ümumi qiymət dəyişməz. Ümumi qiymət nə qədərdir? 35 manat. Əvvəlçə parçanın uzunluğu x metr deyildi mi? Qiyməti nə qədər idi? 1 metr parçanın qiyməti y idi. X-in y-ə vurulması ümumi qiymətə. Ümumi qiymət nə qədər idi? 35 manata bərabərdir. Sonra deyir, burada uzunluğu artırsak, qiyməti ucuzlaşdırsaq, ümumi qiymət dəyişməz. Onda bu ifadəni buna vururuq. Necə ki burda x y-ə vurmamışdıq məhsulümüz 35-ə bərabərdir. Yenə də bunlar artsa da, azalsa da ümumi qiymət dəyişməz. Onda yazırıq x + 4 * y - 1 = 35 uzunluğunu y-ə vuraraq, yəni qiymətinə vuraraq ümumi məbləği almış olarıq. Bizə belə bir sistem tənliyi alındı. Burdan ikinci ə misalı vurub açırıq. Birinci nə olduğu kimi yazıram. x y - x^4 y - 4 = 35. 35 Çıxırsın, x y-nin yerinə gətirib 35-i yazıram. -x^4 y - 4 = 35. -i. 35-də gedirmi? Yəni bu tərəfə çəkirsən mənfi olar, düzdür? Mənfi ilə də müsbət əks ədədlər olduqca yox olar. Bunu qaldığının yazırıq. X mənfi idi. Müsbət edirəmsə bunların da işarəsi dəyişilir. Üstəcə 4. bərabərdir 0. Birincisi nə idi biz? X y = 35-ə. Belə bir sistem aldım. 4-ü gətirin, keçirin bu tərəfə. 2x - 4 y = burada müsbət 4 düzdür mənfi 4-dür. x y-də bərabərdir 35-ə. Burdan birinci dən əvəz etmə aparım. x-i tapsam 4y çıxılsın 4 olar. Gətirib ikincidə yerinə yazıram. y vurulsun 4y - 4 = 35. Ürüm açım. 4y kvadratı çıxılsın 4y çıxılsın 35. 35-i gətirdim bu tərəfə. Kvadrat tənliyi alındı. Diskriminantını tapım. D bərabər 4-ün kvadratı 16 üstəgəlinsin 4 4-ü 16 vurulsun 35-ə bərabərdir. Burda vurum 35 vurulsun 16 0 18 21 560. 16 üstə gələnsin 560 bərabərdir nəyə? 875. E, 576-ya. y bərabərdir 4 plus minus 576-nın kvadratıdır 24-ün bölünsü 2-a 8 biz də bunları toplayım. Biz belə bir şey qiymət mənfi ola bilməz. Mənfi olan cavabı götürmürük. 428 bölünsün 8. Nədir? 3.5. Çıxanda da mənfi olur. Onu götürə bilmərəm. Onda mən aldım yalnız 3.5. Deməli qiyməti neçə manatdır? 3.5. Yəni 3 manat 50 qəpiy. Ancaq bizdən qiyməti yox, toptacı parçasının ən metrəsini soruşur. Deməng x soruşur bizdən. Biz burada gətirib y-nin yerinə 3.5 yazaraq x-i tapa bilərəm. 4 vurulsun 3.5 -sın 4-ü. O da bərabərdir. 4 3.5-ə vuran da 14 -sın 4 bərabərdir 10. Deməli topda 10 metr parça var. Düzgün variantımız B variantıdır. Məsələn 2-də eyni qaydadır, yazmıram. 3 nömrəli məsələnin izahına baxaq. Bu da çox sadə məsələdir. Bundan etmişik. Deyincə cəmi 6, yəni toplama. Fərqi 4 olan 2 ədədin hasilini tapın. Ədədləri x, y-nə, məsələn a, b-nə, nə ilə istəsən ifadə edə bilərsən. Cəmi deyəndə yazıram x + y = 6 fərqi x - y = 4. Bu ədədləri tapırıq, sonra isə onların hansilərini tapırıq. Tərəf-tərəfə toplasam 2x = 10, x = 5. x-ə 5 aldım, gətirim hərda istəsəm yerinə yazım. 5 - y = 1, y də = 4, y də = 1-ə. Deməli x = 5, y-ə 1 aldıq. Biz də nəyə soruşur? Hasilini. 5 * 1 = 5. Deməli bu ədədlərin hasilini bərabər imiş 5-ə bərabərdir. Məsələn nömrə 4 də eyni qayda olduğuna görə yazmıram. 5 nömrənin məsələninin həllinə baxaq. Katerin çayın axını istiqamətində sürəti 16 km/saat, axına qarşı 10 km/saatdır. Çayın axma sürətini tapın. Deməli, KT çayın axını istiqamətində hərəkət edirsə, bu zaman katerinlə çayın sürəti toplanır. Axına qarşı istiqamətlənirsə, bu zaman isə çıxılır. Deməli, belə edirik. Kater bud olsun çay. Axına qarşı, bir də axın istiqamətin. Axın istiqamətində axın istiqamətində olduqda toplayacam. Axına qarşı olanda isə çıxılır axına qarşı. Mhm, katil çay. Deməli, katil axın istiqamətini, düzdür? Üstəcəlinsin çay. Çay ilə toplanılır. Nə qədərdir? 16. Axına qarşı nə qədərdir? 10. Deməli, qarşı olanda dedik ki, çıxılır. K ter çıxılsın çay bərabərdir 10. Bizdən nəyi soruşur? Çayın axma sürətini, yəni bizdən çayın soruşur. Burdan tərəf-tərəfə toplamaqla həll etsəm 2K, yəni K ter. X y ilə ifadə edə bilərsiniz. Bərabərdir 26, K ter də bərabərdir 13. Bizdən K ter yox, amma çay soruşur. Ona görə Cədri partis desəm yerinə yazıram. 13 - çıxılsın çay = 10. Çay da bərabərdir 3-ə. Deməli çayın axma sürəti nə qədərdir? 3 kilometr bölünsün saat. Düzgün variantımız 4 variantıdır. Daha 6 da yenə eyni qaydadır. 7 nömrəli məsələyə baxaq. Deməli 7 nömrəli məsələdə bizə nə deyir? Deyir ki, alma armud mağazaya 3 yeşik armud 4 yeşik alma gətirildi. Deməli yazıram alma bir də armud. Almanı tutalım x ilə, armudu y ilə ifadə edim. 3 yeşik armud. Armudun qarşısına yazıram 3. Üç. Üçüncü 3 üç yeşikdir. 4 yeşik alma. 4 Bütün üçün kütləsi, yəni ümumi kütlə 17 smdir. Yazıram 3y ^ 4x 17 smdir. Mhm. Sonra deyir ki, bir yeşik armudun çəkisi. Armud nə idi? Bir yeşik y idi, düzdür? Y çəkisi bir yeşik almanın çəkisindən, alman bir yeşi nə qədə idi? X idi. 1 sentini çox olarsa, onda x üstə gəlsin 1 olarsa, bir yeşik almanın, yəni x-i sonuna bizən x sorucu almanın çəkisi nə qədərdir? Aha, əvəz etməni də özü aparırdı, gətirib y-nin yerinə qoyaraq məsələni həll edirəm. Mhm. 3 vurulsun x üstə gəlsin 1 üstə gəlsin 4x = 17. 3x vurum açıram. Üstəcə 3, üstəcə 4x bərabərdir 17-yə. 3x ilə 4x topladım, 7x bərabərdir 17-dən 3-ü çıxdım 14. x-nə bərabərdir 2-yə. Məndən nəyi soruşurdu? x-i. x-i. Aha, x-ə də elə aldım, çünki çəkinci soruşduğu almanın çatısı x idi. Bu da olduğu üçün variant A variantıdır. Ancaq armudun kimi soruşsaydı o y2 idi. Yenidə biz y2 tapmalı idik. 8 nömrəliyə baxaq. Belədir. Kəsrin məxrəci surətindən 15 vahid böyükdür. Onu ixtisar etdikdən sonra 4/3 alındı. İxtisar edilənə qədərki kəsri tapın. Deməli hər hansı bir hərflərlə ifadə edəcək, məsələn i a b də olar, x y də olar, fərqi yoxdur. İndi surət yazdım, məxrəc yazdım, düzdür? Bərabər deyəyə ixtisar ediblər. 4-də 3 alınıbdır. Sonra deyir ki, məxrəci, məxrəc nədir? b-dir, düzdür? Məxrəci surətindən 15 vahid böy. Surəti nədir? a-dır. Onda b bərabərdir a / 15. Düzdür? Aha, gətirib bunu B-nin yerinə yazıram. Oldu bax A bölünsün A üstəcəlsin 15 = 1 4 də 3-ə. Çarpaz vurum tapın. 4A = vurum 3A üstəcə 3, üstə 3 15-ə vurdum 45. A-nə bərabərdir 45-i. A-yı aldım 45. B-ni də tapmaq üçün gətirib burada A-nın yerinə 45-i yazıram. B = 45 ^ 15 o da bərabərdir 60-a. Aha, indi yerlərinə qoyuram qiyməti. A-nın yerinə nə qoyuram? 45 B-nin yerinə yazıram 60. Bu ixtisar olunmamışdan əvvəlci formasıdır. 60 də 45 hansı variantımızdadır? A variantımızdadır. 9 da eyni qaydadır uşaqlar, ona görə yazmıram. 10 nömrəli məsələyə baxaq. Məsələ belədir. Düzbucaqlı şəkildə olan əkin yerinin sahəsi. Bir dənə düzbucaqlı, aha, düzbucaqlı şəkildədir. Əkin yerinin sahəsi. Sahə nə idi? S. Sahəni necə tapırdıq? Sahəni tapmaq üçün biz bilirik ki, enini uzunluğa vurduq düzbucaqlının sahəsini. Məsələn, eyni olsun a, uzunluğu olsun b. Sonu bizə nə deyir? Sahəsi 2400-dür. Deməli, bu n-nin uzunluğuna vurulması 2400-dür. Sonra deyir ki, hasarın uzunluğu 200 metrədir. Hasarın uzunluğu deyəndə, məsələn, bu sahənin kənarını hasar çəkilirsə, bütün hər yerinə çəkilir də, düzdür? Bütün hasar sahənin hər yerinə çəkildi. Onda bütün tərəflərinin cəmi onun nəyinə bərabərdir? Perimetrinə bərabərdir. 4 tərəfinə çəkildi. 4 tərəfinin cəmi perimetrə bərabərdir. Onda perimetri necədir düzbucaqlının? 2i vurulsun a + b-yə. Nə qədərdir deyir? 200 metrdir. Olarsa Bu əkin yerinin enini və uzunluğunu tapın. Aha, sistem tənliyə gəldik. A b = 2400 2 vurulsun a üstəcəsiniz b = 200. Burda asand olsun deyib 2-yə bölüm nə qalar onda a üstəcəsiniz b = 100. -ə. A b = 2400. -i. Aha. Yenə burdan əvəz etmə edib tapım. A-nı tapım burdan. A = 100 - b-yə. Gətirim ikinci də yerinə yazım. b vurulsun. Bax burda a-nı yerinə yazıram də 100 - b-yə bərabərdir 2400. 100b də b-nin kvadratına da bərabərdir 2400-ə. Aha, diskriminantı gətirək. b kvadratı çıxsın 100b. Çıxım deməli, şübhətcə burada çətinə çıxsın olmurdumu? Burda işarəni dəyişdiyimizə görə u stəcəlensin 2400 = 0-a. Bunu Vieta tərimi ilə hesablasaq, vuranda 2400 topluyanda 100 eləsin. Onda nə olar? 60 40. Vuranda 2400 toplandı. Onda a = 40, b = 60. İkisini vurun 2400 toplayanda 100 elədi. Bizdən nəyi soruşurdu? A-nı B-nə, A-ya aldık 40, B-yə də aldık 60. Mhm. Sonra bu bizim hansı variantımızdadır? 40, 60 B variantındadır. Uşaqlar belə heç əvəz etmə aparmadığınızda burdan da tapa bilərsiniz. Çıxasıli bu qədər, toplayanda bu qədər. Burdan da ala bilirsə, yəni ala bilməsəniz əvəz etməyinə gəlin. Yenə Vi teoremi ilə tapa bilməsəniz diskriminantını tapın, sonra əvəz etmədi gətirin yerinə yazın. Mhm. Uh -huh. Bu bizim 10-cu sualımız idi. 11 də eyni qaydadır, yazmıram. 12-ci məsələyə baxaq. Deyir ki, həyətdə toyuqlar və dovşanlar var. Məsələn, toyuqlar, bir də dovşanlar. Toyuqları elə T ilə yazım dovşanları da daddığına, məsəl x y-nə də yaza bilərsiniz. Toyuqlar və onların başlarının sayı 39. Hərəsinin neçə dənə başı var? Bir dənə. Bunda toyuq üstəcə dovşan bərabərdir hmm, 35, aha, 39 13-də içidir. 35 onların ayaqlarının sayı. Ayaqlarını say. Toyuğun neçə ayağı var? 2 ayağı, 2t. Dovşanın neçə ayağı var? 4 ayağı. 4-dür. Birlişdə isə 94-dür. Həqiqətən neçə dovşan var? Bizdə dovşan soruşur. Əgər dovşanı soruşursunuz uşaqlar, məsələ həllində həmişə bu toyğu yox eləməyə çalışın. Toyğu soruşsa idi dovşanı yox eləyərdiniz. Bunu yox eləmək üçün məsələn birinci tərəfi -2-yə vurun. -2-yə vuran da -2t - 2d bərabərdir -70-a. 2t, İki ikinci nə olduq ucim yazıram. 4d = 94-ə. Tərəf-tərəfə toplasaq. Toyuqlar gedərmi? 2 dovşan = çıxanda da 24, d da bərabərdir 12-yə. Aha, bizdən də nəyi soruşurdu? Hayətdə neçə dovşan var? 12 dənə dovşan var. Demə düzgün variantımız E variantıdır. Baxam 13-də eynimi? Aha, 13-də eyni qaydadır, yazmıram. 14-ə baxım nədən gedir söhbət? Motorlu qayıqdan gedir. Aha. 14-cü məsələyə baxaq. Deyir ki, motorlu qayıq iki məntəqə arasındakı məsafəni çayın axını ilə 8 saatda. Aha, deməli qayıqla çayın bu zaman toplucaq axına qarşı 12 saatdır. Deməli onda qayıqla çay nə qədər çıxa süyə? Qayık bu məsafəni durğun suda neçə saatda gedir? Deməli yazım 14. Axın ilə, axın ilə. Axın ilə dişdə motorlu qayıq axın ilə 8 saatda. Bax qayıq bir də çay Axın ilə dedikdə üstəcəlmə. Bərabər neçə oldu? 8. Axına qarşı. Axına qarşı. Dedikdə qayıq çıxılsın çay. Bu neçə oldu? 12. Düzdür? Qayıq bu məsafəni durğun suda neçə saatda gedir? Deməli, axın ilə olanı 8ə vurcuq axına qarşı olan ifadəni isə 12-yə vurcuq. Ha, onda yazıram 800 vurulsun qayiq üstəcə çay. Düzdür? Bərabərdir. Axına qarşına gedib 12. 12 vurulsun qayiq çıxılsın çay. Bərabər. Hər tərəfi burada 4-ə bölsəm, biraz sadə olsun deyib 2 qayiq üstəcə çay bərabərdir. 3 kayık çıxılsın çay alınır. Düzdür. Sonra biz buranın vurum açım. 2 kayık üstü 2 çay. Beraberdir 3 kayık Çıkılsın 3 çay. Düzdür. İndi kayıkları çayları bir tarafa çekelim. 2 kayık 3 kayık. Burada 1 kayık oldu mu? 3 çay 3 çay. Bu da 2 çay. 5 çay. Aha, deməli qayiq nəyə bərabərdir? 5 çaya bərabərdir. İndi bizdən nəyi soruşur? Saatı, t-ni. Biz bunu sürət düsturuna gəlsəm, v bərabərdir s bölünsün t-yə. T-ni tapmaq üçün nə etməliyəm? S-i v-yə bölməliyəm. Deməli biz qayığın yerinə, bu q-nın yerinə istəsəm burada istəsəm də burada yazıb mən s-i almış olaram. Siz burada yazın. Bax ifadəmiz necə idi? 8 vurulsun qayiq üstəcə çay. Düzdür? Yazırıq biz 8 vurulsun. Qayğı nə almışam? 5 kişi. 5 kişi üstə gəlinsin yenə çay. S-i almaq istəyirəm. Bərabərdir. Al burada. 6 çay vurulsun 8. 48 etdi, demə? 48 çay. Burda da yerinə qoysam, qayığın yerinə 5 qoysam. 5-dən 1-i çıxandır, 4 elə, deyilmi? 4-ü də 12-yə vursam, yenə 48 edərmi? Çünki yollar eynidir. Məsafə eynidir. Bura yazdım, deməli 48 çay. Yəni, Qayığa nə qədər almışıq? 5 çay. Bunu da buna böləndə 48-də 5-i böləndə 9 tam 0.6 Demə, nə qədər vaxta gedibdi? 9.10-da 6 saatda gedibdi. Bu 14-də düzgün variantımız E variantıdır. 15-ci məsələ ana-qız məsələsidir. Aha, ana, qız yazım ana. Bir də qız. Deyir ki, ana qızından 4 dəfə böyükdür. Məsələn, ana x'di, kız da x'di hal-hazırda. Ana kızından 4 dəfə böyükdürsə, onda ana 4 x'di. Düzdü. Kızından 4 defa böyükdür. Kızı ama ilk istir. Üç ilden sonra, ben size demiştim ki, çeçen videomuzda il her ikisinin üzerine alabı olur. Çünkü ana yaşlandıqca, elbette ki, kız da yaşlanır. 3 il. Ananın da üzerine alabı edilir, kızın da. 3 ildən sonra qızından 3 dəfə böyük olacaq. Aha, yazırdıq. 4x^3 = x^3. 3 dəfə böyükü də demişdim. Hansı tərəfdəki ifadə kiçikdirsə, həmin tərəfdəki ifadəyə vururuq. Bu bizi çaşdırmasın. Yəni ana desə də, qız anadan desə də, hansı tərəfdəki ifadə kiçikdirsə, həmin tərəfdəki ifadəyə vurulur, kiçik ifadəyə vurulur. Aha, 4x + 3 = vurum açı 3x + 9-a. 4x ilə 2x-ın x, 9-dan da 3 çıxanda 6. Deməli, qızın indi neçə yaşı var? Qızın indi 6 yaşı var. Açık sual idi, aha, bunun cavabı yox idi. 16-cı sualda e, etdik bayaq dovşanlar toyuqlardan idi. Yenə dovşanların ayaqlarını, başlarını e, yazırıq. Neçə ayağı var, neçə başı? Buna aid eləmişdik. Yenidə edək istəyirsiniz. Deməli, həyətdə dovşan və toyuqlar var. Onlar birlikdə 49 başın, 180 çi ayağa <laughs> malikdirlər. Həyətdə neçə dovşan var? ağ tovşan toyuq x y ilə ifadə edə bilərsiniz dovşanlar və toyuqlar onların birlikdə 49 başı var birisi başdır da bir dənə də dovşan üstəcə toyuq bərabərdir 49 birlikdə 183 ayağı var dovşanın neçə ayağı var 4 toyuğun neçə ayağı var 2 bərabərdir 182 bizdə nəyi soruşur dovşanları dovşanları soruşduğu ona görə yeni toyuqları yox eləməliyik. Yox eləmək üçün bu iri birinci tərəfi yenə -2-yə vurum. Mənfi -2 dovşan 2 toyuq bərabərdir. 49-u da 2-yə vuranda -89.98 aşağısını olduğu kimi yazıram. 4 dovşan 2 toyuq 182. Kərəf tərəfi toplasam toyuqlar gedər. 2 dovşan bərabərdir 84, dovşan da bərabərdir 42. Deməli, neçə dovşan var həyətdə? 42 dənə dovşan var. 17-ci məsələdə eyni qaydadır, yazmış. 18-ci məsələyə baxaq. Deyir ki, su ilə dolu stəcanın kütləsi 240 qramdır. Yarısına qədər dolu stəcanın kütləsi 145 qramdır. Bu stəcanın kütləsi neçə qramdır? Deməli, stəcan bir də su. Su ilə dolu stəcan dedikdə, yəni həm stəcan, həm də su, ikisi birlikdə 240 qramdır. Bunlar da karşısında biz bilirik ki istişan deyince bir var işte, işte, da bir istişan işte, nözlerde tutulur. Sonra kaydıb deyince yarısına kadar dolu istişan. Işte, yarısına kadar dolu deyince necə olur? 0 5 olur düzdür. Su elə bilir yarısına doğrudur. Suyu elə bilir bu ili ikiye bölürüm. Onda bir istişan işte, üstüne gəlirsən 0 5 su. Çünkü su dolu deyil. Su bərabər nə qədər? 145. Təsəvvür edim. Su ilə dolu stəcanın kütləsi, yəni bir dən su, bir də stəcan, ikisi birlikdə 240 qramdır. Su də yarısına qədərdir. Su burada bir götürməmişdikmi? Bir stəcan. Bunun yarısı nə qədər o? 0.5. İkisi birlikdə 145-dir. Aha. Bunu istəsək uşaqlar tərəf-tərəfə çıxada bilərik. Birinci tərəfi -1-ə vurub və yaxud da ki ikinci dəfə mənf mənfi 1-ə vurub toplu edə bilərik. Amma mənfi 1-ə vurum edim, mənfi 1-ə vuranda mənfi stekan çıxılsın, su = -240. Stekan üstə gələsin, 0.5 su = 145-ə. Aha, tərəf-tərəfə toplasam stekanlar yox olar mənfi 1.05 mənfi 0.5 su bu da edir mənfi 95 su da bərabərdir 95 bölünsün 0.5-ə 95 0.5-i belə nəyidir 190 suya nə qədər aldım 190 amma mənə nəyi soruşur boş sitəcanın kütləsini Bo stecanın kütləsini tapmaq üçün mən burda gətirib yerinə yazıram. Demə suyun yerinə nə yazmayam? Çünki bura su almışam. Də 190 olsa. Düzdür. Yazıram onda. Steçan üstə gəlinsin. Suya nə qədər almışam? 190 bərabərdir necə? 240-a. 240 steçan da bərabərdir 240-çıxılsın 190-a. Steçan nəyə bə? Çünki boş stecan soruşur də bu da bərabərdir 50-yə. Deməli, boş stəcanın kütləsi neçə qramdır? 50 qramdır. 19-cu suala baxım. O da eyni qaydadadır. Deməli, növbəti sualımız 20-ci sualdır. Müştəri tutumu 148 nəfər olan oteldə cəmi 60 ədəd 2 və 3 nəfərlik otaqlar mövcuddur. Aha, 2 nəfərlik bir də 3 nəfərlik 2 nəfərliyi, məsələn, göstərim x ilə. 3 nəfərliyi göstərim y ilə. Cəmi deməli 60 ədəd. 2 nəfərlik otaqların 75%, 3 nəfərlik otaqların 25% dolu olduğuna görə boş otaqların ən çoxu neçə müştəri yerləşdirmək olduğunu göstərir. Aha, deməli uşaqlar birinci biz hələ x, y, yəni 2 nəfərlik, 3 nəfərlik otaqları tapacayıq. Boşunu, dolunu tap, sonra 75%-ni hesablayacağıq, birinin 25, birinin 75%-ni. İndi bizə deyir ki, müştəri tutmu 148. -ciz demə 2 nəfərlik, 3 nəfərlik. Onda nə yazıram? 2x + 3y = 148. Oteldə cəmi 60 idi. Yəni x ilə y 2x + y = 60. Aha, bunu sadə sistem kimi həll edək. Necə edə? İkincisini -2-yə vururam. 2x + 3y = 148 - 2x - 2y = -120 -x ilə müsbət x yox oldu nə qaldı y = 28. Bu y 3 nəfərlikdir. 3 nəfərlik. İndi x-i tapıram. x də yerinə yazıb tapa bilərəm ikis üstdə gəlins 28 = 60-a x də nəyə bərabərdir 32 x nə idi biz 2 nəfərlik 2 nəfərlik də x-dir indi bizə deyir ki 2 nəfərliyin 75 faizi yəni x-in ədədinin faizini tapmaq üçün nə etmək lazımdır ədədi faiz göstərən ədədə vurub 100-ə bölürük 30 şinin 75 faizini tapırıq. İxtisar gedər, burda qaldı 3. Burda da neçə bölüm 25-ə. Burda qaldı 3, burda qaldı 4. 4 ilə də 32 gedir. Burda qaldı 8. 8 dən də 3 ün 24. Deməli 2 nəfərlik nə qədərdi? 24. 24 dənəsi doludur to 24 otaq iki nəfərlik doludur. İndi üç nəfərliyi hesablayırıq. Üç nəfərliyə neçə aldıq? 28. Bunun neçə faizdir? 25 faiz. Deyil. 28 vurulsun 25 bölünsün 100. 100-nə də 25 burda ehtiva olar, nə qalar? 4 4, 4 28, aha, 7. Üç nəfərlikdən nə qədərsə doludur. 7 dənəsi doludur. İndi bizdən soruşur ki, nə qədəri boşdur. Boşunu tapmaq üçün 2 nəfərlik nə qədər idi? 32. Buna 24 dənəsi doludsa, 24 dənə doludsa, boşu necə taparam? 32 - 24. Düzdür? 8 dənə boşdur. Aha, x-dən ha. Y-dən, yəni x 2 nəfərlikdir. Y-dən 7 dənəsi doludur. Nə qədər idi? 28. 28-dən 7-ni çıxıram. Nə qədər qaldı? 21 dənə də boş qaldı. Sura bizə nə deyir? Boş otaqlara, deməli, iki nəfərlikdən 8 dənə boş otaq var. Üç nəfərlikdən 21 dənə boş otaqlara ən çox neçə müştəri yerləşdirmək olar? İki nəfərlik deyir, düzdür? 2x. X-i nə almışam? 8 almışam. 8-i bölürəm 2-yə. 8 vur 2. Çünkü 2 nəfərlik 16. Y neçədir? 3 nəfərlikdir. Buna nə almışam? 21. 21-i də vururam 3-ə. Nəyidir? 63. Ən çox nə qədər içisi birlikdir deyəndə 63 / 16 = 79. Deməli, ən çox 79 müştəri yerləşdirmək olar. 21-ci sualda 20 öyün qaydasını yazmıram uşaqlar. Növbəti sualımız 22-ci sualdır. Deməli belədir. Şirkətin binasının 4-cü mərtəbəsində ancaq mühasib və menecerlərdən ibarət 22 nəfər işləyir. Hər bir mühasibin əmək haqqı 1200 Azn, menecerin əmək haqqı 800 Azn-dir. Ümumilikdə 4-cü mərtəbənin işçilərinə 21600 Azn əmək haqqı ödənildiyini bilərək menecerlərin sayını tapın. Deməli, birinci biz mühasibi bilmirəm. Mühasibi məsələn X-lə, mühasib X-lə, menecer, yəni fərqi yoxdur, menecer Y-lə ifadə edilir. Ümumi daxilində nəfər 22 nəfər x + y = 22 nəfər. Sonra deyir ki, mühasibin əmək haqqı 1200 azdır. Mühasib nə idi? x idi. Yazıram 1200x. Üstəcə menecerin çıxı nə qədərdi? 800. Menecer hansı hərfi idi? y. Buna da 800y. Nə qədər oldu deyim? Aha, işlərini 21600 Aha. Belə bir sistem aldıq. E, deməli birinci nağaraq. Birinci tənliyi və yaxud da ikinci tənliyi əvəz etmək üçün belə ilə əvəz etmək üsulu ilə də edə bilərik, toplama üsulu ilə də. Amma etmədən öncə ikinci tənliyi bölək. Nəyə bölək? 100-ə bölsək, baxın fikrimizdə belə. Birinci olduğu kimi qalsın. x + y = 22. Bunu 10-a böləndə 12x üstəcə 8y bərabərdir 216. Düzdür? Bunu yenidən 4-ə bölə bilərəmmi? Bölərəm. Bura qala nə? 3x üstəcə 2y. Buranı da 4-ə böləndə 21-də 4, 5 dəfə, 16-dır da -də də 4dır, 54. Demə birinciğimiz x üstəcə y bərabər 22 qaldı. Belə bir sadə tənlik alındı. Bunda əvəz etmədənsə tərəf-tərəfə toplayım daha tez ola bilərik. Buna görə ikinci tənliyi -3-ə vurum. 1-ci ni yazım. 3x + 2y = 54. -3x - 3y = -2-ə vuranda -606. Düzdür? -3x bu toplayanda bunlar yox oldumu? Məfi -y = 12, 12y = 12. y-ni aldım, 12 aldım. Düzdür? Məndən də nəyi soruşurdu? Minicirlərin sayı. Minicirlər nə idi? y. Amma mühasibi soruşsa, gətirib yerinə yazıb x-i tapardım. Deməli, 12 minicir var. 12 23-cü sualda eyni qaydada yazmıram uşaqlar. 24-cü suala baxaq. Yenə kitab qarşınızda olsa yaxşı olar, mən sizə göstərə bilmirəm. Diaqramdır. Diaqramda A və B məhsullarının satış qiymətləri göstərilmişdir. A ərzində ümumilikdə 22600 AZN dəyərində 200 ədəd məhsul satılmışdır. B məhsulundan nə qədər satıldığını tapın. Birinci yazırıq, yenə sistem qururam, kitabda özünüz baxarsınız. A və B. A + B. Ümumilikdə nə qədər satılıb? 200. Aha, 200 satılıb. A ərzində e, 2600 AZN dəyərində 200 ədəd məhsul satılmışdır. Sonra qayıdı, indi bir A-nı da tapcam diaqramla, B-ni də tapcam. A-nı göstəribdi 10. Onda yazıram 10 A. B-ni göstəririftə 15 yazıram üstə gəlinsin 15B = 2600. Mhm. Bizdən B məhsulundan nə qədər satıldığını tapın deyir. B məhsulundan nə qədər satıldığını tapmaq üçün uşaqlar biz həmişə çalışmalıyıq ki, A-nı yox eləyək. Düzdür? A-nı yox eləmək üçün bu birinci tərəfi -10-a vura bilərəm. -10-a vurmamışdən öncə bu ikinci tərəfin hər birini ayrı-ayrı 10-a bölə bilərəmmi? 10-a bölərəm ki, daha asan olsun. Birincini olduğu kimi yazım. Yəni bölmədən də eləyə bilərsiniz, biraz uzun olur. 200 bunu 10-a böləndə a 3-də gəlsin. 1.5b 10-a böldümdə bərabərdir 260. Bunu -1-ə vurub indi bayaq 10-a vurmalı idim. İndi -1-ə vururam mənfi 1-ə vuranda mənfi a çıxılsın b = -200-i dərmə a / 1.5b = 260 uşaqlar bunun çıxmada çaşsınız deyib belə dedim. Yəni mənfi 1-ə vurmadan da çıxaraq bunu tapa bilərsiniz. Məsələn, ikincidən birinciyə çıxaraq tapa bilərsiniz. Burdan a-lar getdi, mi? 1.5-dən Nə, bir çıxanda nə qalar bizə 0,5b = 60 Bunu da bunu çıxdım da b də bərabərdir 60 bölünsün 0,5 Bu da nəyə bərabər 120-yə Aha bizdən də b-ni soruşdu b, b nə qədər satıldı 120 satıldı 120 dənə Mhm 25 də eyni qayda olduğuna görə yazırıq. Uşaqlar 26-cı suala baxaq. Məsələ belədir. Körəstlərin mağazalara çatdırılması üçün iki avtomobildən istifadə edilir. Birinci avtomobilin tutumu 500, ikinci avtomobilin tutumu isə 700 körəçdir. Gün ərzində iki avtomobil mağazalara cəmi 11 dəfə zavotdan tam dolu çıxaraq 6500 körək çatdırdı. İkinci avtomobil çörəklərin neçəsini mağazalara çatdırmışdır. Deməli, birinci avtomobili x ilə, ikinci avtomobili y ilə ifadə edə bilərik. Məsələn, birinci avtomobil x, ikinci avtomobil isə y olsun. Aha, sonra bizə deyir ki, birinci avtomobilə yazdım x, ikinci nərsində 2 avtomobil mağazalara O cəm 11 dəfə. Deməli, ikisi birləşəcək, cəm 11 dəfə. X üstəcəsin y bərabərdir 11. Sonra qeyd etdiyim ki, birinci avtomobilin tutumu 500. Birincisi nədir? X. Bunda yazıram 500x. İkinci avtomobilin tutumu 700. 700y olarsa ə, 6500 kömək çatdırdı. Bərabərdir 11 1, 11 deyirəm, 1 yazmışam. 6500 çörək çatdırdı. İkinci avtomobilin çörəklərinin neçəsini mağazaya çatdırmaq? Demək, ikinci avtomobil nədir? Y-dir. Biz e, x-i yox edib y-ni tapmalıyıq, çünki asan olsun, bir də yerinə yazmayım deyə. E, birincisi sadədir, ikincisini neçiyə bölə bilərəm? 100-ə bölüb sadələşindiyib, bunu 100-ə bölüb 100-ə böləndə, deməli, birincisi olduğu kimi qaldı, 11. İkincisini 100-ə böləndə 5x 7y = 65-ə. Aha. Biz dedik ki, nəyi yox eləməliyik? X-i. Bunu -5-ə vurul. -5x -5y -55. İkincisini olduğu kimi yazıram. 65 Yenə tərəf, bir tərəfə toplayıram. 2y = 65 + 55 xında 10. y də bərabərdir neçəyə? 5-ə. y aldım 5. Aha. Sonra bizə nə deyir? 200 malazə çatdırma. İkinci avtomobil nə qədər idi? 700, düzdür? Birincisi nə qədər idi? 500. İndi biz buradan 700-ü neçəyə vurmalıyıq? 5-ə vurmalıyıyam. 700 vurulsun 5 bərabərdir 3500. Bu da yenə açıq sual idi. Bunun da cavabı yoxdur. 3500. 27 də eyni qaydadadır. Yenə yazmaram uşaqlar. 28-ci məsələyə baxaq. Məsələ belədir. Riyaziyyat fənnini üzrə imtahamda hər sualın doğru cavabı 6-8 balla qiymətləndirilir. Hər yanlış cavaba görə isə 2 bal çıxılır. 22 suala cavab vermiş şagird 136 bal toplayarsa, doğru cavabların sayını tapın. Deməli, bir yazıram doğru, bir də yanlış doğru, bir də yazıram yanlış. Yenə bunları bir n ilə, bir i ilə ifadə edə bilərsiniz, amma mən elə d, y. D isə doğru və yanlış birlikdə 22. Doğru üstəcə yanlış birlikdə 22. Sonra qeyd etdiyim ki, doğrular 8 baldır. Doğru d deyil, dəmi 8dır. Yanlışlar isə 2 bal çıxır. Doğruda da yəni, yanlış onda 2 bal çıxanda çıxılsın 2y. M hmm, 136 bal toplanır. 136. Təkrarlayım. Demə doğru yanlışdır y. Doğru yanlış yazdım. Doğru ilə yanlış birlikdə 22 dənədir yazdım. 8 doğru c 8 d yazdım. 8 doğrudandır, 2 yanlış. Yanlış y deildim, 2 yanlış çıxılır. Çıxılsa 2 yanlış. Bərabər 136-ya. İndi bizdən nəyi soruşur? Doğru cavabların sayını. Doğru cavab deyəndə biz doğruları saxlamalıyıq, yanlışları yox eləməliyik. Buna görə birinci tənliyi 2-yə vurum. 2-yə vursam 2d 2y 44 düzdür 8d 2y yəni yanlış 136 bunlar gedərmi 0 düzdür 2d 8d 10d yəni toplayıq tərəf-tərəfə bərabərdir və bunlar toplayı nə edir 180 d-ni də tapanda 18 demə doğrular nə qədər imiş? 18 dən doğru cavab var imiş. Yanlışları soruşmur bizdən. Bu bizim 28-ci sualımız idi. 29-cu sual yenə eyni qaydadadır. Yazmıram. 30-cu suala baxaq. Deməli 30-cu sualımız belədir. Məktəbin zalında skamyalar quraşdırılıb. Demə məktəbin qarşısında, yəni yenə kitab qarşınızda olanda bu kitaba baxıb-baxı yazırsınız. Əgər hər skamya da 4 şagird olarsa, bütün şagirdlərin oturabilməsi üçün 6 skamya çatmayacaq. Amma hər skamya da 5 şagird oturarsa, 4 skamya boş qalacaq. Zalda neçə skamya quraşdırılıb, aha, dolu və boş olması nəzərdə tutulur. Tapşırıqda hər bir halda skamyaların tam dolu vatan boş olması nəzərdə tutulubdur. Deməli, skamyaları x ilə ifadə edir. Skamya skamya x-dir. Bizə deyir ki, 4 şagird 4x edərmi? Sonra qayıdıb deyir ki, başqa bir skamiyə gəldik, x-ləndir. O birsində də deyir ki, 5 şagird. Oldumu? Yəni skamiyədə otur birində 4 şagird olub, birində də 5 şagird. Sonra qayıtdıq ki, 4 şagid oturanda 6 skamya çatmaz. 4 şagid oturanda 6 skamya çatmaz. Deməli 4-ü 6-ya nağaracam, vuracağam. Nə idi? 24. 5 şagid oturduqda, aha, 4 skamya boş qalacaq. Aha, onda 5-i 4-ə nağaracam, vuracağam. Amma burada çatmayacaq deyəndə üstə gəlmə. Boş qalacaq deyəndə çıxılsın. Hani 4 də 5-ə vurdum 20. Zaldan içə sıxamayan quraşdırılır. Şagidlərin sayı deməli 5 şagid otursa, 4 şagid olsa, aha deməli bunları bir-birinə bərabər götürüb yaza bilərəm. 4x + 24 = 5x - 20. -yə sadələşdirsəm x də bərabərdir neçə 44 də. Deməli, hal-hazırda skamiyada, deməli dolu və boş şagirdlə otması nəzərdə tutulubdur. Zalda neçə skamya quraşdırılıb? 44 dənə skamya quraşdırılıbdır. Ba təşrad edirəm uşaqlar, məsələnin skamya x-ləndi. Düzdür? Skamiyada döş şagird. Biz o bir skamiyada 5 şagird oturubdur. 4x5x. 4, 4 şagird olarsa deyə, otura bilməsi üçün 6 skameya çatmayacaq. 4u 6yə vurdu. 24 elə, deyilmi? 5 şagird olarsa 4 skameya boş qalacaq. 5i də vurdum 4-ə. Düzdür? 27, deyilmi? Sonra bunları bir-birinə bərabər götürüb həll edirik. Deməli, buna da oldu 44. 31 də eyni qaydadır, yaz bunu uşaqlar. 37-ci məsələyə baxaq. Deməli 37-ci məsələmiz belədir. Bütün sıralarda bərabər sayda oturacağı olan teatr zalı 150 tamaşaçı tutumuna malikdir. Deməli teatr zalında 150 də yəni tamaşaçı dura bilər. Tamaşaçı tutumunun artırılması məqsədi ilə sıraların sayını 1 vahid. Aha, sıraların sayını 1 bir vahid. Birincisi biz Evet, Gəli sıraların bir de yerler sayını yazalım. Sıra olsun x. Yerler olsun y. Aha. Yani sıraların ve yerlerin sayını. İndi deyir ki bizə ümumilikdə 150 tamaşaçı tutumla mal işte. Yani x ile y tutumu hesablamak için birbirine bir-birine vurmalıyım da. İçisinin hasili 150'dir. Bunu tez yazın bura. Sürətici sıraların sayı 1 vahid. Sıra nə idi? x. X-i 1 vahid artırdıq. x üstə 1. Və yerlərin sayı 3 vahid. Yer nə idi? y. Y-i də 3 vahid artırdılar. Bu zaman yerlərin ümumi sayı 48 vahid artdı. Yer nə qədər idi? 150 idi. 150 48 vahid artanda nə edir? 198 bərabərdir 198. Yenə bir tutumunu hesablamaq üçün ümumi bunları bir-birinə vurmam. Eyni şeydirsə x vurusu y demdim, yenə x vurusu y. Sadəcə burada x-i 1 vahid artırıb, y-i ki 3 vahid. Yerdə artıbdı 48 vahid. Yenə biz sistem tənliyecəldik. 1-inci olduğu kimi qalsın, 2-incini vurum, açım

3x + y Bax 3x + y. Pisə qaldım belə. 3x + y. Buranı hesablayım. 150 153. 153 - 98 nəyidir? 45. Bu da o tərəfə keçəndə müsbət 45 edərmi? xy-imiz də nəyə bərabərdir? 150-yə. Düzdür? Buradan y2 tapıb cətrim yerinə yazın. y = 45 - 3x-i cətrim burada yerinə yazın. x vurulsun 45 - 3x = 150. -i. 45x - 3x kvadratı = 150. -i. 3-ə bölüm 3-ə bölüm. Burada nə qalar? 15x - x kvadratı bərabərdir 50. Aha, biraz burada səliqə yaradım. x kvadratı - 15x burada gələndə olur çıxma, işarəyə görə dəyişdir. üstə gəlsin 50 = 0. Deməli bunun kökləri bilirik ki, sıralar mənfi ola bilməz. İstəsək bunu Vieta teoreminə tapa bilərik. İstəsək də diskriminantla da tapa bilərik. Deməli Vieta teoreminə tapsam x1 + x2 15, x1 * x2 50. Hansı ədədlərdir vuranda 50, toplayanda 15? 10-la 5. Deməli nə oldu? Ondur bir də 5. Aha bizdən də elə sıranı soruşduğuna görə biz də 10-la 5-i almışıq, sıra da 2-də, -si, yəni y-ni tapmağa ehtiyac yoxdur. 5 və 10 oldu. Düsün cavabımız. Aha növbəti sual 33. Yenə eyni qayda, uşaqlar 34-cü suala baxaq. Deyir ki, 120 turistin daşınması nəzərdə tutulmuşdur. Bunun üçün hər birində eyni sayda yer olan bir neçə avtobus ayrıldı. Avtobusların ümumi tutumu 120 yerdir. 6 turist çox gəldiyi üçün bir ədəd eyni tutumlu avtobus əlavə edildi və hər avtobusa əvvəl nəzərdə tutulduğundan 2 turist azmindi. Turistlərin daşınması üçün əvvəl neçə avtobus nəzərdə tutulmuşdur? Deməli, Ümumi 120 turist daşınmalıdır. Avtobus, bir də avtobusdakı yerlər. Məsələn, yazım 34. Avtobusu göstərim x ilə. Avtobusdakı yerləri göstərim y ilə. Düzdür? Ümumi avtobusda dey 120 nəfərlik. Yəni x * y = 120. Sonra deyir ki, 6 turist çox gəldiyinə görə bir ədəd eyni tutumlu, eyni tutumlu olan bir də neçə təbəzə artıq ümumilikdə 126 turist çox gəldiyi üçün bir ədəd eyni tutumlu avtobus əlavə edildi və hər avtobusa əvvəl nəzərdə tutulduğundan 2 turist az Deməli, avtobusa bir ədəd əlavə olun. Avtobus nəyə etdi? X idi. X üstə gəlsin 1. Y-a isə 2 turist az mindi. Az mindi deyəndə nə yazmalıyıq? Y -sın 2. Turist az mindi. 120 yeridir. 6 turist də çox gəldi. Bəyəq yerinə qədər idi 120. 6 turisti çox gəldi deyəndə 120-nin üzərinə nə gəlməli? 6-nı gəlmək. Deməli, birinci sistemimiz x * y 120 idi. Sonra x-in üzərinə 1 əlavə olundu, y-dən 2 çıxıldı. Ümumi turistlə 120 idi. Tezən 6-sı da gəldiyinə görə bu da elədi nə qədər? 126. Belə sistem tənliyi aldı.

Burda 126-nı və burdadacaq saxlayım. <laughs> İndi bunu biraz sadələşdirəyik uşaqlar. 2x + 2y qalsın. 120-dən 2-ni çıxdım. Nə qaldı? 118. Düzdür? 118 qaldı. 126 126 - 118 8. Evet, Demə burda nə qaldı? 8. Mə belə oldu. 2x çıxılsın. Bax bunu işarəsini dəyişirəmsə, bura baxsaq, e, burada əslində -2x, düzdür? İşarəsini dəyişdirib də yaza bilərəm. Dəyişeyim ki, hamısını dəyişəm. Çaşmayın, yaxşı göstərim belə. Məv -2x üstəcəl, y + y çıxıb nəçi aldı burada? 8 aldı. Birdən Burda indi istəyirəm ki x-in işarəsi mənfi qabaqda olmasın. Ona görə belə yazıram. y - 2x = 8. Birincisi nə idi biz? x y = 120-yə. Aha, sistemdə. Bunu birbaşa yazmaq istədim səhv oldu. Sonra göstərdim burda. y-i tapın. 8 / 2x. Gətirin burda yerinə yazın. Aha. x vurulsun 8 üstü gəlsin 2x bərabər 120 8 x üstü gəlsin 2x iki kvadratı bərabər 120 Hər tərəfi 2'ye bölsəm 4x üstü gəlsin x iki kvadratı bərabər 60 60 Diskrimanda gəlirəm x kvadratı üstü gəlsin 4x çıxılsın 60 bərabərdir 0-a. Mhm. Uh -huh. Diskriminatla da edə bilərsiniz uşaqlar. Vieta teoremində tapa bilərsiniz. Diskriminatla edim. D bərabərdir 4-ün kvadratı 16 üstəcəsinə 4a 240. Nə edir? 256 x də bərabərdir -4 + -256-dan nə çıxar? 16 bölünsün 2. Bir dəvə toplamasını bir evə çıxmasınızsa x1 = 16-4 çıxanda 12, 12-2-ə 12 böldüm, 6. Mənfisini də götürə bilmərəm, çünki sıra sayları mənfinin ola bilməz. Məndən nəyi soruşurdu? Avtobus. Avtobusa mənimi işarə eləmişdim x ilə. -nə. X-ə nəçi aldım mən? X-ə baxın 1 də aldım, 6. X-ə 6 aldım. Y tapmağa ehtiyac ömrət uşaqlar videomuzu bu qədər yenə yazarcam işarə səhfləri olsa üzrünü sayın vaxtınıza ayırdığınız üçün hər birinizə təşəkkür edirəm sağ olun özünüzə yaxşı baxın